Uzun illərdir mənfur düşmənin istismarında olan gözəl cuşələrimizdən biri Qubadlı şəhəridir. Ötən əsrlərdə Qubadlı dəfələrdə Ermənistan işğalçı qüvvələrinin hücumlarına məruz qalmışdır. Bu dövrdə bütövlükdə Zəngəzurla birlikdə Qubadlının kəndləri yandırılmış, dinc əhaliyə divan tutulmuşdur. Bununla belə çətinlik və əzablara baxmayaraq, hər dəfə erməni qoşunları torpaqlarımızdan qovulmuşdur. 2020-ci il tarixində Qubadlının rayonları və şəhərin özü düşmən işğalından azad olundu. Öldürülən, əsir götürülən insanların uzun illərdir həsrət acısından gözləri qan ağlayan məcburi köçkünləri və bütövlükdə qəhrəman Azərbaycan xalqının qisası alındı. Qubadlı qədim yaşayış məskənlərindən biridir. Qubadlı rayonunda 42 tarixi mədəniyyət abidəsi, 56 mədəniyyət evi, 84 kitabxana, 2 musiqi məktəbi və 1 muzeyi vardır. Rayon ərazisində geniş sahələri əhatə edən qiymətli ağac növlərindən ibarət meşələr, böyük ehtiyata malik yeraltı sərvətlər, zəngin su mənbələri erməni işğalçıları tərəfindən talan olunmuşdur. Biz hər birini bərpa edəcəyik. Qubadlı bizimdir, Qarabağ Azərbaycandır.